Salam dostlar, bugün sizə niyə ikinci dəfə Kaliforniyaya köçürəm, o barədə video çəkmək istəyirəm. 2021-ci ildə Kaliforniyadan Şimali Karolinaya köçdüm, Charlotte şəhərində hal-hazırda yaşayıram. Los Angeles-dan bura köçəndə Covid vaxtı idi, hər yer bağlı idi, hara gedirdin, çox sərt şəkildə belə, ay nə bilim, maskanı geyin, ay Covid belə, Covid elə. Evə o qədər pul verirdim və bu pulun qarşılığını Kaliforniyadan ala bilmirdim. Çünki çöldə bayırda nə insan var idi, nə restorana gedə bilirdin doğru düzgün. Yəni, çox belə, çox pis bir vəziyyət idi. Hamı Covid vaxtında bilirdi, yəni necə idi. Azərbaycanda da hər yer bağlı idi. Buna görə də mən artıq Los Angeles-dan bezmişdim. Çünki bağlı bir yerdən sən zövq ala bilmirsən, nə qədər də gözəl olsa. Yəni, qapalı bir şəraitdə yaşayırsan. Bunun üçün də köçdüm bura, fikirləşdim ki, daha ucuzda, daha yaxşı yerə köçürəm. Amma bura gəldikdən sonra anladım ki, təbii ki, bura gəldikdən bir il sonra və geri qayıtdıqdan Los Angeles-ı ikinci dəfə gedib gördükdən sonra anladım bunu ki, Los Angeles həqiqətən başqa bir həyatdır. İlk öncə bunu sizə izah eləmək istədim. Çünki mən bura gəldiyimdə buranı yaxşı bilirdim və buranı gördükdən sonra artıq Los Angeles-ın dəyərini anladım. Bu, əslində, gəldiyim yeri bəyənmək deyil. Mən Azərbaycandan da bura gəlmişəm. Yəni, Azərbaycana geri qayıtmamışam və ya Boston-dan Los Angeles-a köçmüşəm. Bir dəfə, bir gün belə olsun deməmişəm ki, mən Boston-a köçmək istəyirəm. Amma bura gəldiyimdən bir neçə ay sonra düşünməyə başlamışdım. Sadəcə burada çox yaxşı dostlarım var, çox belə mülayim, mehriban münasibət var. Bunun üçün də burada qalmağım biraz uzandı. Amma çox istəyərdim ki, mənim dostlarım da gəlsin, Los Angeles-da yaşasın. Təbii ki, onların öz seçimidir. O, özümdə 10 dənə digər ştatlarla fərq qoymuşam. Amerikanın 38 ştatında olmuşam. Aşağı yuxarı hərəsində bir gün, iki gün, bəzilərində yəni az olmuşam. Amma Amerikanın bir neçə ştatından məlumatım var. Hər yerdən demək olar ki, bütün ştatlardan yaşayan azərbaycanlılardan tanışlarım var, münasibətim var və məlumat toplayıram həmişə. Və digər ştatlarla Kaliforniyanı müqayisə eləməyə çalışıram. Və özümdə 10 dənə bura qeyd eləmişəm ki, hansı 10 dənə şeyə görə Kaliforniyaya köçürəm. Və ya köçürəm yox, bunların içində 5-6-sına görə köçürəm, amma digərlərini də digər insanlara görə çəkmişəm. Təbii ki, videonu özümə görə çəkmirəm, sizin üçün çəkirəm və bu məlumatları da sizin üçün yazmışam. Birincisi, Kaliforniyadakı iş şansları. Kaliforniya ümumiyyətlə dünyada top 10-luqda olan bir iqtisadiyyata sahibdir. Yəni, bir ölkə olsaydı Kaliforniya, deyərdim ki, dünyanın ən böyük 5-ci iqtisadiyyatına sahib bir ölkə olardı və bu da çox böyük bir şeydir. Təsəvvür eləyin, dünyanın ilk üçü zaten bilinən 3 dənə ölkədir. Amerika, Çin, Hindistan, geri qalanlar da Almaniyadır, Yaponiyadır. Bunları belə, Almaniya hətta düşüb aşağı, yəni bunları belə keçir. Bundan sonraki Rusiyadan belə güclü iqtisadiyyatı var. Bir, özünüz təsəvvür eləyin bunu. Bununla bağlı olaraq da Kaliforniyada iş şansları inanılmaz dərəcədə çoxdur. Yəni, əgər siz hər hansı bir iş axtarırsınızsa, Kaliforniyada tapma ehtimalınız daha rahatdır, daha geniş axtarma şansınız var. İkincisi, tech kompaniyalar, yəni texnologiya şirkətləri. Bu, texnologiyada işində işləyənlər üçün daha böyük şansdır. Çünki işlər tapmaq, əlaqə qurmaq şansınız daha çox alır. Və bu əsas səbəblərdən biridir. Bundan sonra mədəniyyətlər, fərqli mədəniyyətlər. Çünki mən hal-hazırda yaşadığım yerdə Amerikan mədəniyyətindən başqa bir mədəniyyət görməmişəm. Yəni, sadəcə Amerikanların yaşayışını görürsən burada. Amma Kaliforniyada hər cür mədəniyyət var. Yəni, Meksikanların, Latin Amerikasının, Hindistanlıların, Asiyalıların, nə bilim, Türklərin, Ermənilərin, Gürcülərin, Rusların, Azərbaycanlıların, istər-istəməz böyük yer olduğu üçün orada yaşayan insanlar da çoxdur və community də böyükdür. Fərqli community-lərlə tanış olursunuz və fərqli insanlarla tanış olursunuz və bu sizə avantaj verir. Çünki əlaqələri gücləndirmək olur, fərqli mədəniyyətlərlə tanış olmaq olur. Bu, çox önəmli bir şeydir. Dünya görüş artır. Dördüncüsü, hava. Kaliforniya havasından günlərlə danışmaq olar. Bunu, o türklərin sözü var ya, anlatılmaz yaşanır.
Yəni o Kaliforniyanın havası yaşanır ancaq. Başqa cür mümkün deyil ki, kiməsə izah eləsən. Çünki çox əlverişli və çox gözəl havası var. Rütubət demək olar ki, yoxdur. Rütubət hiss eləmək mümkün deyil. Və okean sahilində quru hava var. Kaliforniya havası Amerikada ən gözəl havadır. Əsasında San Diego'da. Ortalama hava 23-25 arasında dəyişən bir havası var. Bu, qışda, yayda dəyişir təbii ki, amma ortalama hava belədir və qışda çox soyuq olmur, yayda da çox isti olmur. Beşincisi, təhsil. Amerikanın ən gözəl universitetləri bir neçə ştatdə bölünüb zaten. Birincisi Boston'dur, Harvard, MIT. New York'da var, Chicago'da var, bir də Kaliforniyada. Yəni, bu 4 dənə ştatda Amerikanın ən yaxşı universitetləri var. Kaliforniyada da Los Angeles'da USC var, UCLA var, yuxarıda San Francisco, Bay Area'da Stanford var. Ümumiyyətlə, Amerikanın böyük universitetləri orada Kaliforniyada var, yəni əsas böyük universitetlərindən var və burada böyük universitetlərin olması nəyə avantajdır? Müxtəlif araşdırmalara sizə daha rahat olur. Yəni, əgər universitetin şəraiti yaxşıdır, siz hər hansı bir tədqiqat edirsiniz, hər hansı bir araşdırma edirsinizsə, bu universitetlərdə sizin araşdırmalarınız daha rahat olacaq, daha geniş çaplı araşdırmalar eləyə bilərsiniz. Altıncısı dostlar. Dostlar bölümündə sizə dediyim kimi, mənim buradakı dostlarım həqiqətən çox yaxşı və çox mülayim dostlarım var. Kaliforniyada isə mənim sosiallaşmağım daha rahatdır. Çünki çox insan var, çox insanlarla tanış oluruz. Ümumiyyətlə, mən sosiallaşmağı çox sevirəm və çox insanla sosiallaşa bilərəm deyə Kaliforniyanı seçirəm. Kaliforniyada, təbii ki, Kaliforniyada da kifayət qədər dostlarım var. Çox güman ki, indi yeni insanlar köçüb, onlarla tanış olacam. Amma sosiallaşmaq və dostluq qurmaq Kaliforniyada daha rahatdır. Çünki bura, yəni mən hal-hazırda yaşadığım yer də azdır azərbaycanlılar və ya dostluq qurmaq istəyirsinizsə, bura çox belə biraz soyuq yerdir. Təbii, başqa millətlərə görə deyirəm, azərbaycanlılara görə yox. Kaliforniyanın başqa bir xoşuma gələn bir şeyi diversity, yəni fərqlilik, çeşidlilikdir. Fərqli insanlar var, fərqli həyat tərzi var, əyləncəni sevənlər var, sakitliyi sevənlər var, okean tərzi okean sahilində yaşamağı sevənlər var. Nə bilim, dağlıq yerdə yaşamağı sevənlər var, səhrada yaşamağı sevən var. Fərqli-fərqli, hər cür həm əyləncə baxımından, həm həyat tərzi baxımından fərqlilik çoxdur. 8-ci səhiyyə. Amerikada, ümumiyyətlə, Bay Area'da, Los Angeles'da çox böyük səhiyyə sahələri var, yəni xəstəxanalar var və Amerikanın ən böyük araşdırma xəstəxanalarından sayılan seçilənlər var və bu barədə də... Bu sahədə də zaten bir çox insan başqa ştatlardan ora sırf oranın tibbi üçün gəlir. Söhbət başqa ştatlarda yoxdur demirəm. Boston'da da var, New York'da da var, Ohio'da da, yəni Heydər Əliyevin vəfat elədiyi xəstəxana Ohio'da idi, səhv eləmirəmsə. Orada da böyük xəstəxana var. Təbii ki, hər yerdə var, amma mənim hal-hazırda yaşadığım yerdə yaxşı deyil. Yəni, sırf belə deyək də, Amerikada zaten səhiyyə ümumi götürəndə xoşuma gəlmir, amma xoşuma gəlmirdiyində yaxşı deyil, amma təbii ki, orada daha yaxşı. Los Angeles-da əsasında böyük xəstəxanalar var. Böyük xəstəxanaların böyük imkanları var, böyük araşdırmaları var. 9-cusu təbii gözəlliyi. Kaliforniyanın möhtəşəm təbii gözəlliyi var. Dağı var, okean sahili var, sakit okean sahili də bu arada. Qayalıqları var, səhra kimi yəni düzənliyi var. Qum çölü var, hər şey var. Bunların hamısını görmüşəm. Həqiqətən çox kəməl bir şeydir yaşadığın ərazidə. Yəni, bunu ştatına bölmək yaxşı deyil. Amma yaşadığın ərazidə bu qədər yəni, ələ çatan şeyin olması çox yaxşıdır. Göllər var. Yəni, göllər təbii ki, mən hal-hazırda yaşadığım yerdə qədər yoxdur. Amma ən azından var, böyük göllər var, krater gölləri var. Biraz yuxarı getdikdə. Dağlıq ərazi, qar görmək istəyirsənsə, Los Angeles-dan 2 saat maşını sürürsən, dağ görürsən. Yəni, fərqli-fərqli təbii gözəlliyi var. Həqiqətən də gözəldir. Buna da bir dənə özüm əlavə eləmək istədiyim bir şey var. Los Angeles-dan San Francisco-ya 6 saat sürürsünüz. Los Angeles-dan San Diego-ya 2 saatdir, 2 saat 10 dəqiqə.
Las Vegas'a 4 saatdir, Arizona'ya 8 saat, Grand Canyon'lara. Yəni bu çox yaxşı bir şeydir əslində. Yəni oturdun maşına 4 saat sürdün. Həftə sonu Vegas'a gedirsən, əylənirsən, qayıdırsan. Nə bilim, ya da Grand Canyon'lara getmək istəyirsənsə 8 saat oturdun maşına, sürürsən, yavaş-yavaş gedirsən. İstirahət edirsən, bir gün, 2 gün qayıdırsan. Bu mənim çox xoşuma gəlir. Ümumiyyətlə belə anidən qərar verirəm ki, harasa gəzmək istəyirəm. Bu çox gözəl bir şeydir. 10-cusu da ev qiymətləridir. Ev qiymətləri mövzusu çox geniş mövzudur, amma sizə belə özüm anlata biləcəyim bir dildə desəm, evlərin qiyməti çox yüksəkdir. Amma başqa ştatlarda ev qiymətləri ucuzdur, amma vergilər çoxdur. Yəni property tax deyirlər, evə görə vergi veririk biz. Yəni aldığın evə görə hər il vergi verirsən. Və bu vergi bir çox ştatlarda evin aldığın qiymətinə yox, evin dəyərinə görə hesablanır. Yəni, məsələn, evin dəyəri, sən almışsan 500 minə, gələn 600 min olur. Sən 600 minin faizini verirsən. Bu faiz də 1,5, 2% və daha çox ola bilər yəni. Amma Kaliforniyada 1%-dir və aldığın qiymətdir. Yəni, sən 20 il bundan əvvəl evi almışsan, deyək ki, 300 minə, 500 minə, hal-hazırda o ev 12 milyondur. Amma sən yenə də 300 minin vergisini ödürsən və Beverly Hills-də yaşayırsan. Kaliforniyanın vergisi fixdir və 1%-dir, property tax-i. Bu, fərqli ştatlarda, fərqli şəhərlərdə fərqlidir, amma Kaliforniyada 1% property tax var, yəni əmlak vergisi var və bu, aldığın qiymətə görədir və dəyişmir. Belə, siz nə düşünürsünüz bu barədə, mənim köçməyim barədə? Çünki mən düşünürəm ki, oraya köçdükdən sonra daha yaxşı aktivləşəcəm, daha yaxşı çox videolar çəkməyə başlayacağım və daha geniş mövzularda videoları çəkəcəm. Sizin də əgər fikriniz varsa, sualınız varsa, rəylərdə bildirməyi unutmayın və like eləməyi unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.